Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər. Azərbaycan ordusunun əks hücumları nəticəsində daha bir kəndimiz erməni işğalından azad edilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Füzuli rayonunun Aşağı Əbdürrəhmanlı kəndi düşməndən təmizlənib. Qeyd edək ki, Azərbaycan ordusunun qoşun bölmələrinin həyata keçirdiyi əməliyyatlar nəticəsində Füzuli, Cəbrayıl istiqamətində Qaraxanbəyli, Qərvənd, Kənd Horadiz, Yuxarı Əbdürrəhmanlı, Böyük Mərcanlı, Nüzgar kəndləri azad edilib. Bundan əlavə Ağdərə rayonu və Murovdağ istiqamətlərində düşmən postları darmadağın edilib, hakim yüksəkliklər nəzarətə götürülüb. Erməni silahlı bölmələri Füzuli, Cəbrayıl, Tərtər və Ağdam rayonlarının kəndlərini artilleriyadan atəşə tutub. Nəticədə itkilərimiz olub, mülki şəxslər yaralanıb. Oxazın müxbiri xəbər verir ki, bunu Müdafiə Naziri Zakir Həsənov Təhlükəsizlik Şurasının iclasında deyib. Həsənovun sözlərinə görə Azərbaycan ordusunun əks hücum əməliyyatları nəticəsində düşmənin ön xətti yarılıb. Nəticədə 7 kənd Füzuli rayonunun Qaraxanbəyli, Qərvənd, Kənd Horadiz, Yuxarı Əbdürrəhmanlı, Cəbrayılın Böyük Mərcanlı və Nüzgar kəndi işğaldan azad edilib. Digər istiqamətlərdə Azərbaycan ordusu uğurlu əks hücum hərbi əməliyyatları keçirir deyən Zakir Həsənov onu da əlavə edib ki, düşmən böyük itkilər verərək geri çəkilib. Müdafiə Naziri qeyd edib ki, Azərbaycan ordusunun zərbələri həm ön xəttdə, həm də düşmənin tam dərinliyində həyata keçirilir. Ən müasir silahlar tətbiq olunur. Biz düşmənin müqavimətini o qədər də güclü görmürük. Düşmən tam şəkildə geri çəkilib.